Azərbaycanın yeri su ehtiyatlarının təxminən 70% qonşu ölkələrdə formalaşıb, transsərhəd su axınları hesabındadır. Transsərhəd çay olan Oxçuçay Ermənistan ərazisində daim kəskin çirklənməyə məruz qalır. Çünki çayın mənbəyi Ermənistandadır. Zənginlar rayonundan keçərək Araz çayına tökülür. Aparılan monitorinqlə nəticəsində çay suyunda müxtəlif vaxtlarda bol sulu və ya az sulu dövrlərdə ümumilikdə ağır metallar ilin bütün fəslindən normadan dəfələrlə artıq olub. Almanyanın Kornement Holding şirkəti səhmdarı olduğu Qacaran mədənini işlədən Zəngəzur mis molibden zavodundan hasilat zamanı tullantıları bu çaya axıdıb. Beynəlxalq hüquqa hörmət etməli. Bunu bütün siyasətində göstərməli olan Almanya kimi dövlətə məxsus bu şirkətin belə bir addım atması ölkəsi tərəfindən sərt reaksiya almalıdır. Amma Almanyanın Azərbaycandakı səfiri məsələni digər istiqamətdə şərh edir. Bizdən olan məlumata görə, biz bilirik ki, 2019-cu ilin aprel ayında Ermənistanda erməni etiraf mühit fəalları tərəfindən müxtəlif dağ mədən istismarçılarına qarşı etiraz aksiyalar təşkil olunmuşdu. Bu barədə Alman mətbuatda məqalələr çıxmış. Səfir deyir ki, 2019-cu ildə Ermənistanda bununla bağlı fəallar etiraz aksiyası keçiriblər. Bu, sadəcə qeyri-hökumət mövqeyidir. Sadəcə qınaqdır. Rəsmi cəza olmayıb. Gözləmək də dəyməz. Çünki Ermənistan elə bir ölkədir ki, Azərbaycan ərazilərini işğal altına saxladığı zaman meşələri qırıb, ekoloji terror edib. Səfir yenə 2019-cu ildən danışır. 2019-cu ilin sonunda həmin Alman sahibi öz payını yerli investorlara satmışdı. Kim hal-hazırda sahibkar kimdir, bizdə bu məlumat yoxdur, biz bilmirik. Sahibkarın kimliyi əslində bəllidir. Ermənistanın keçmiş prezidenti Serj Sarkisyanın kürəkəni. Bu bir yana. İkinci məsələ yenə 2019-cu il söhbətidir. Bəs 2019-cu ilə kimi Almanyanın Kornement Holding şirkəti Azərbaycanın Oxçuçayını çirkləndirəndə niyə Almanya hökuməti ona qarşı cəza tədbiri görməyib? O vaxt Zəngilan Ermənistan işğalı altında olaraq nəzarətsiz yer olduğuna görəmi? Digər tərəfdən də axı Almanya hökuməti Azərbaycanın hər zaman ərazi bütövlüyünü dəstəkləyib. Niyə həmin vaxt Azərbaycan ərazisində Oxçuçayın çirkləndirilməsinə göz yumulub? Mən təsəvvür bilmərəm ki, federal hökumət hal-hazırda bu hansı formada bu məsələ müdaxilə etsin. Həm də ki, bu müdaxilə üçün heç bir hüquqi çərçivə də yoxdur. Çünki bu bütün hadisələr federal hökumətin ərazisində deyil, xaricdə baş vurub. Almanya Avropa Birliyinin üzvüdür. Bu birlik həm də bu birlikdə olan ölkələr müxtəlif şirkətlərə qarşı cəza tədbiri görür. Məsələn, heç federal ərazidə olmayan Google, Huawei və s. kimi şirkətlər məhkəmələrə verilir ki, istehlacı hüquqları pozulur, insanların şəxsi azadlıqları kölgə altında qalır, dövlət müstəqilliyinə təhlükələr var və s. Bəs Kronimet Holding şirkəti niyə bu məsələdə kənarda qalır? Axı burada da pozuntular var. Digər dövlətin ərazisi çirkləndirilir, insan sağlamlığına ziyan vurulur, təbiət də məhv edilir.